Rahim ve bihi nesta'in. İnnehu khayru nasirin ve mu'in ve sallallahu ala seyyidina ve nebiyyina ve alihi tahirin. Lanetullah ala adayhim ecmain min al-an ila likayi yevmiddin. Dəstəmazın şərtlərində 6-cı məsələ la yəcuzul vuzu min hiyazil məsacidi limən la yüsəlli fiha. Məsidlərin hovzundan, suyundan o adam ki, o məsiddə namaz qılmayacaq, dəstəmaz almaqlıq caiz deyil. Və la min hiyazil mədaris li qeyri əhliha. Mədrəsənin əhli olmayanlar üçün də mədrəsənin hovzundan dəstəmaz almaq caiz deyil. Mə ehtimalı konuha vəqfən li xüsusil müsəllim və sakinin fiha. Əgər bu ehtimal olsa ki, bu su, bu hovuz, bu məsciddə namaz qılanlar üçün və bu mədrəsədə oxuyub işləyənlər üçün vəqfidirsə, onda oradan dəstəmaz almaq başqaları üçün caiz deyil. 7-ci məsələ, lov şəkkə bədəl fərağı fi vücudil hacibi. Ələl əza. Əgər ayrılanını, dəstəmazı qutarandan sonra insan şəkk eləyə ki, dəstəmaz üzvlərində mani olub, yoxsa yox. Bəna ələ ədəmihi və səhhəti vüzui. Binanı qoyacaq ki, dəstəmazın üzvlərində mani, suyun yetişməyinə mani olmayıb və dəstəmazda səhihdir. Və kəzəllov rəə hacibən bədəl vüzu. Ha belədir, dəstəmazdan sonra dəstəmazın üzvündə bir dənə maninin olmasını görüb. Və şəkkə fi ənəhu kana mucudən halə av tərə əbədə. Və şəkk eləyir, görəsən, bu mani dəstəmaz alında var idi, yoxsa dəstəmazdan sonra ariz olubdur. Onda da yenə binanı qoyacaq, dəstəmazı səhihdir və deməli, dəstəmazın səhihliyinə binanı qoyacaq. Nəəm, lov əlimə bi vücudi şeyin kəl xatəm haləl vizu. Əgər, məsələn, bir şeyin dəstəmaz əzasında olmağını bilirdi. Məsələn, dəstəmaz halında barmağımda üzüy var idi. Vələm yəkun multəfitən ileyhi halə. Dəstəmaz halında o üzücə mültəfit olmayıb, yəni diqqət eləməyib, fikir verməyib. Və şəkkə bədə, dəstəmazdan sonra şəkk eləyib, fi vüsulul mai təhtəhu ittifaqən. Təsadüfən dəstəmazdan sonra gəlib şəkk eləyir, görəsən mən o üzüyün altına suyu çatdırdım, ya çatdırmadım, bilirəm. Dəstəmaz vaxtında üzüyü barmağımda idi. Amma onun altına suyu çatdırıb çatdırmamaqda şəkk eləyirəm. Fəl əhvət iadətül vuzu. Ehtiyat budur ki, dəstəmazı nəyəsən, təkrarlayasan. 8-ci məsələ. Lovkanə bəzu əzail vuzu nəcisən. Fətəvəzzə summə şəkkə fi ənəhu təhərəhu qəbləl vuzu əvla. Əgər insan bilir ki, dəstəmazın üzvləri nəcis idi və dəstəmaz da alıb. Sonra şək gelir, görəsən, dəstəmazdan qabaq bunu pak elədim, yoxsa eləmədim. Yoxkən bir səhhəti vüzuhi, dəstəmazının səhihliyinə hökm olunacaq. Yəni, aldığı dəstəmaz səhihdir. Lakin, yəbni ələ bəqai nəcasətil məhəl, amma o yerin nəcis qalmaqlığının binasını qoyacaq. Yəni, fərz eləyəcək ki, elə o yer nədir? Nəcisdir, fəyəcib uxusu qəslu. O yeri yumaq da vacibdir. Aldığı dəstəmaz səhiyyə hesab olunacaq. Amma elə o məhəlli nəcis kimi qəbul eləyib, bundan sonrası üçün nə edəcək? Paçlayacaq. 9-cu məsələ, yəcib o tərtibi fil vuzu, fil vuzu dəstəmazda tərtib nədir? Vacibdir. Yəni, fəyüqəddimul vəchə ələl yədil yumna. Üzü sağ qoldan qabaq yuyacaq. Vəhiyə ələl yusra. Sağ qolu da sol qoldan qabaq yuyacaq. Vəhiyə ələ məshir rəs. Sol qolu da başın məshindən müqəddəm eləyəcək, yəni qabaq yuyacaq. Vəhiyə ələ məshir ricləyin. Başın da məshi əyaqların məshindən eləyəcək, qabaq olacaq. Və kəza təcrübül müvalat. Ha belədir, müvalat da vacibdir. Necə? Bir məna.
أن لا يؤخر غسل العضو اللاحق بحيث يجف السابق. Bu müvalat da ibarətdir ardıcıl yumaqdan. Yəni, əvvəldə üzü yuvandan sonra sağ qolun yumağın, məsələn, o qədər təxirə salmasın ki, ta üzü qurusun. Ya sol qolu yumağı o qədər təxirə salmasın ki, ta sağ qolu qurusun. Vəlav cəffə bi səbəbi hərarətil həvə və nəhvə halabəsə. Yox, belə müvalata riayət edir, ardıcıl yurdu. Amma havanın çox istiliyindən ya soyuqluğundan o üzvün birini yuyub, o birisinə başlayıb yuana qədər birincisi quruyur, onun eybi yoxdur. 10-cu məsələ, min şəraitil vüzu ən niyyət. Dəst namazın şərtlərindən də biri niyyətdir. Gərək dəst namaz alanda niyyət eləyəsən. Əvvələn dəst namaz almağı və bəzi hallarda da nədən ötürü dəst namaz almağı. Niyyət nədir və həyəl qəsdi iləl feyl? Bir ünvan ilə imtisal əvvəl qurbə. O niyyət də ibarətdir. O işi əmələ gətirməkdən, yəni dəstəmaz işini əmələ gətirməklə, yəni ünvanı ya imtisal olacaq, ya qurbət olacaq. Yəni Allahın əmrini əmələ gətirməkdən ötürü, ya Allahın əmrinə itaət eləməkdən ötürü dəstəmaz alıram. Bu niyyəti eləməlidir. Və la yazamı tələffüzü biha, o dəstəmazı dildə tələffüz eləməyə ehtiyac yoxdur. Və la qəstul vücubu və nəd. Vacib və müstəhəb niyyətin qəst eləmək də vacibdir. Niyə? Çünki bizim dəstəmazlarımızda vacib ya müstəhəb dəstəmaz olsun, fərq eləmir. O dəstəmazın xüsusiyyət və təsir dairəsi bərabərdir. Yəni, insan vacib dəstəmazda alsa, ondan vacib işləri görə bilər, müstəhəb dəstəmazda alsa, ondan müstəhəbi və vacib işlərin hamısının görə bilər. O cəhətdən dəstəmazda qusuldan fərqli olaraq vacibdir, müstəhəbdir. O şeyləri qeyd eləməyə ehtiyac yoxdur. Və yötəbər fiha əl-ixlas. Niyyətdə də ixlas şərtdir. Gərək qurbətən ilə Allah olaya. Ancaq Allaha görə niyyət eləyə. Fəlav dəxələr riya o bi əyyi nəhvin əfsədəhu. Əgər dəstəmaz alanda hər hansı bir formada riya daxil olsa, məsələn, dəstəmaz alıram, biri gəldi, ürəyimdən keçdi ki, yaxşı gördü ki, mən məsələn, indi dəstəmaz alıram, namaz vaxtı yadı döyür, özdə məsələn, belə bildi ki, mən elə davimül vuzuyam, yəni həmişə dəstəmazla gəzirəm. Bu niyyət ürəyimdən keçsə, əfsədəhu, dəstəmazın batıl olur. Və zəmaimul uxər kəqəsti təbrid. Başqa zəmimələr də dəstəmazı batıl edir. Necə? Məsələn, sərinlənmə qəsdi ilə dəstəmaz alsın, batıl olar. Və nəhvuhu və zəmaimul uxər kəqəsti təbrid və nəhvuhu la təzur izakanət təbəiyyətən. İndi bir adam qəsd eləsə sərinlənmək və bunun kimi şeylər, bunlar da dəstəmazı batıl eləyəcək. Amma bu cürə şeylər təbəi formada arız olsa, yəni adam istidir, dəstəmaz alanda istər istəməz nə olur, sərinlik buna gəlir, bu istəsə də istəməsə də, amma niyyəti sərinləşmək yox, dəstəmaz almalıdır, onun neybi yoxdur. Və yəqvi vuzu unvahid ənil əsbabil müxtəlifə. Müxtəlif səbəblərə görə bir dənə dəstəmaz, məsələn, adam həm yatıb, həm məsələn, bol eləyib, nəm neçə dənə iş, elə bir dənə dəstəmaz alsa kifayət eləyər. Və inləm yəlhuz habin niyyə, hətta onları niyyətdə mülahizə eləməsə də. Və yaxud adam bir dənə dəstəmaz alıb, gedib həm Quran əlim vurmaq istəyir, həm təvaf eləmək istəyir, həm namaz qılmaq istəyir. Dəstəmazda niyyətdə şərt deyil ki, deyəsən, məsələn, Quranın xəttini əlimi vurmaqdan ötürü, təvaf eləməkdən ötürü, namaz qılmaqdan ötürü neynirəm, dəstəmaz alıram. Bunları mülahizə eləməsə də olar. Və sallallahu əla səyyidinə və nəbiyyinə və alihi tahirin.